Salam, bir-birindən maraqlı yazıların səsləndiyi yazın ki, oxuyaq verilişi efirdədir. Bu dəfə sizə Marksist publisist Məmməd Süleymanovun Debilləşdirmə siyasəti yazısını oxuyacaq. Kütləvi informasiya vasitələri ictimai rəy istədikləri istiqamətə və daha çox debilləşdirməyə doğru formalaşdırmaq üçün hakimiyyətlərin ixtiyarında əvəzsiz silahdır. Bu vasitə ilə aksiomanı paradoks, paradoksu absurd etmək, Pifagor cədvəlini səhv çıxarmaq, amorf ictimai düşüncənin zombi daşıyıcılarını yaratmaq olur. Azərbaycan telekanalları bu yolda nə ilk, nə son alətdir. Sadəcə bizdə bu, daha bayağı formadadır. Bu isə orada çalışanların savad və mühakimə qabiliyyətlərinin kasıblığından irəli gəlir. Yeni solun ideologlarından Herbert Marcuse ilə Şəhər Partizanları təliminin banisi Carlos Margiela 1960-cı illərdə eyni vaxtda və bir-birindən xəbərsiz kütləvi informasiya vasitələrinin faşizm anlayışını fikirləşib tapdılar. Söhbət televiziya və qəzetlərin insan düşüncəsinə dağıdıcı təsirinin qabardılmasından gedirdi. Keçmiş sovet məkanında bunu ən parlaq sübut isə yəqin ki, mərhum Sergey Kuryoxinə məxsusdur. İndi o istedadın adı yarım unudulub. Halbuki Kuryoxin cəmisi 15 il əvvəl dünyanı tərk edib. O, avantqard musiqiçi, pop mexanika qrupunun qurucusu, aktyor, bəstəkar, şairdir. Gedəndə də ən nadir xəstəlikdən birindən getdi, ürək sarkomasından, 42 yaşında. Bu xəstəlikdən hər il dünyada cəmisi 3-4 adam ölür. Kuryoxin antikommunist deyildi. Bunu onun Yegor Letovla bərabər Eduard Limonovun Milli Bolşevik Partiyasına üzv olması da göstərir. Odur ki, onun Lenin göbələkləri layihəsi qatı antibolşevikin yox, Kandardakı istehlak cəmiyyətində əzənlərin əzilənlər üzərində təhrifli hakimiyyətinin bir dayağı kimi televiziyanın böyük rolunu ifşa edən bir intellektualın fəndi idi. O layihəni xatırlayıram, çünki rezonans çox böyük olmuşdu. Beləliklə, 1991-ci ilin 17 mayı Leningrad televiziyasında 5-ci təkər verilişi. Müəlliflər Sergey Kuryoxin və Sergey Şalaxov. Süjet kütləvi informasiya vasitələrinin ictimai şura təsirini ölçən bir media layihəsi kimi düşünülüb. Kuryoxinin mifinə görə, güya ki, Lenin çoxlu hallüsinogen göbələk yeyib və özü də çevrilib göbələk olub. Əlbəttə, bu əvvəlindən absurd bir tezisdir, ancaq Kuryoxin onu müxtəlif mənbələrdən statlar gətirməklə məntiqi mühakimə illuziyası yaradaraq tamaşaçılara təklif edir. Faktların saxtalaşdırılması və fikirlərin yarıda kəsilməsi ilə absurdun həqiqətə bənzərliyi effekti yaradılır. Necə yəni, bu boyda yalan ola bilər? Gör, nə qədər stat, fakt, elmi əsaslar gətirilir? Tamaşaçıda bu hiss yaranır. Süjetə görə Lenin nəslində göbələk və radiodalğı olub. Bunun sübutu üçün dırnaq arası argumentlər də göstərilir. Leninin üstünə çıxıb çıxış etdiyi zirehli maşının kəsiyinin zəhərli göbələyin kəsikçə şəklinə bənzəməsi, yaxud fransızca ninel, Lenin sözünün tərsi, göbələkdən hazırlanan yeməkdir və s. Sonralar Kuryoxinin xanımı xatırlayırdı ki, ideya ərinin Sergey Yeseninin ölümü haqda bir verilişə baxmasından sonra yaranıb. O verilişdə tamamilə absurd dırnaqarası faktlar üzərində sübut olunurmuş ki, Yesenin intihar etməyib, öldürülüb. Yesenin dəfnindən fotolar göstərilir, kadr arxası səs isə deyir, baxın, bu adam hansı tərəfə baxır, yaxud başqa birisi hara baxır və bu o deməkdir ki, Yesenini öldürüblər. Kuryoxin verilişə baxır və deyir, bu üsulla istədiyin hər şeyi sübut etmək olar. Və Lenin göbələyi fikirləşir. İki intellektual adam hamıya sübut edir ki, sayıqlamalar, fantaziya, absurd və dırnaq arası elmi məntiqdən istifadə etməklə tamaşaçını tam marazma aparıb çıxarmaq olar. Bu isə bir daha televiziyanın tamaşaçı üzərində hüdudsuz hakimiyyətini sübut edir. Kuryoxin həmin dövr üçün tabu olan bir mövzunu seçmişdi. Böyük rezonans da bununla bağlıydı. Sanki ölkə göbələkçilər və anti-göbələkçilərə bölünmüşdü və bu dünyanın ən savadlı ölkəsində idi. İndi bu fənlərdən ümumiyyətlə immunitet yoxdur, Azəri cəhaləti fonunda. Televiziyalar hər gün, hər saat absurdu, aksioma kimi təqdim edir. Düzdür, effekt daha əvvəlki deyil. Buna telekanallara baxanların sayının sürətlə azalması da sübutdur. Ancaq təhlükə yenə də böyükdür. Çünki bu manipulyasiyadan tamamilə qorunmamış yaş kateqoriyaları var, uşaq və yeniyetmələr. Necə ki, onlar artıq elə bilirlər ki, 1993-cü ilə qədər bu ölkə olmayıb və hamı bədbəxt olub. Kütləvi informasiya vasitələrinin faşizminin debilləşdirmə funksiyasının əsas hədəfləri də elə onlardır.